Neçinci ildə uşaq evinə verildi? 1902-ci ildə. 1900. Necə? Nə bilim. Ay kız karantina görə da məcbur bir ilə yaxındır nişanlı qalmışıq, özür ala, qurbu olaram. Yaxşı, nə deyirsən, denə mən də eləyim. I Jerusalem så är idag mer än hälften av alla förskolebarn barn. Me voy a matar, este es mi último. Uy, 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 me voy a matar. Uy, uy.